Azərbaycan ordusunun general mayoru Həşimov Polat, Polkovnik İlqar Mirzayev və daha 5 hərbiçimiz qəhrəmancasına şəhid olublar. Son xəbər Azın və reportun verdiyi məlumata görə, bunu cəhbə bölgəsində jurnalistlərin suallarını cavablandıran Müdafiə Nazirinin mavini general leytinant Kərim Vəliyev deyib. 2 sutka ərzində düşmənə sarsıcı ateş zərbələri indirilmişdi. Düşmənin 100-ə qədər canlı qüvvəsi məhv edilib, çoxlu sayda texnika və döyüş texnikası mühüm obyektlər darmadağın olunub. Kərim Vəliyevin sözlərinə görə, bugün səhər saatlarında intensiv döyüşlər zamanı ordumuzun general mayoru Həşimov Polat və polkovnik İlqar Mirzayev, eləcə də mayor Əhmədov Namiq Hacanoğlu, mayor Novruzov Anar Gülverdioğlu, Gizir Zeynalı İlqar Ayazoğlu, Gizir Babayev Yaşar Vasifoğlu və hərbi qulluqçu Mustafazadə Elçin Arifoğlu mübarizlik göstərərək şəhidlik zirvəsinə yüksəlmişdilər. Allah rəhmət eləsin.